Salam, hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində nağıllarda olan və bir çoxumuzun da xəyallarında olan bir həyət evini təqdim edəcəm. Artıq xəyallar gerçəkləşməyə üzrədir. Qiymət çox münasib bir qiymətə. Hal-hazırda bax bu gözəl evimiz satışa çıxarılıb. Qiymətində 15.000 manat endirim oldu. Dəyərliz izləyicilərimiz, bu ev yerləşir Masazır qəsəbəsinin girəcəyində, çox gözəl bir ərazilərin birində və gördüyünüz kimi də evimiz də həqiqətən izləməyə dəyər əla bir evdir ikənlara yaxın oturun. Gördüyünüz kimi bax bu gözəl ev, dəyərlisiz deyəcək, də, 2 mərtəbədən, 4 otaqdan ibarətdir. Tamam fərqli bir üslubda tikilib, inşa olunmuş bir evdir. Evin xarici görünüşü kavantik daşlarla işlənilib və ən əsası da bax görüyüz kimi həyətiyənin səsinə gözəl şəkildə bağ-bağçası var bu soy hissədə. Və ev sahibi tərəfindən də artıq burada e, bağı suvarmaq üzrədə, yəni, am bu içəri hissədə su hissəsi çəkilib. Deməli, soy hissədə yanına keçmək olur, alt səsinə sizə keçmək olur. Bax bu formada belə bir həyətan sayəsidir. Dəyərlilər izə bildirirəm ki, ev bugünkü satışda olan evlərin çərçivəsində ən ideal və qiymət baxımından da sərfəli bir qiymətə satışa çıxarılmış evdir. Gördüyünüz kimi qapı uzaqda enderal olmağa hazır sisteminə təchiz olunub. Deməli daxil olacağı evin çərinə. Daxil ol bu gözəl evin çərinə sizə göstərirəm, dəyərlilər izəcəyəmiz. Bax bu formada belə bir gözə giriş səsisidir. Döşəməksə istipolla təchiz olunub. Bax, bu açıq bir servisdir, ha. Baxın, belə bir mətbəxdir. Mətbəxdə, yəni gözəl formada qohumlar, qonaqlar gələndə oturursuz burada teras hissəsində, gözəl istirahətiniz edirsiniz. Bax, bu formada belə bir mətbəxdir. 1-ci mərtəbədə e, qonaq otağını sizə göstərəcəm. Dəhlizin sol hissəsində, bax girişdən daxil olduqdan sonra sağ mətbəxdir, sol hissədə qonaq otağıdır, dəyərliz deyəcəyimiz. Bax, belə bir gözə qonaq otağıdır. Görürsünüzmü? Bax, belə bir geniş qonaq otağıdır. 1-ci mərtəbədə növbəti olaraq belə bir çamaşırxanası var, gördüyünüz kimi, qlovok e, kəkimlə istifadə etmək olar. Bu hissədə sanitari qovşaqı var, baxın formada. Və qafılımın 2-ci mərtəbəsini sizə görsəyəcəm. Bildirim ki, evdə aparılan bütün təmir işləri çox səliqəli şəkildə aparılıb. Hətta bu kilerxanaların altı beton, üzəri mərmərlə yığılıb. Evim mərtəbələr arasında monolit betonla təhsis olunub. Hal-hazırda devin 2-ci mərtəbəsindeyiz. 2-ci mərtəbədə 3 yataq otağı və 1 sanitari qovşağı var. Bu, bu hissədə belə bir 1 yataq otağı var, gördüyünüz kimi. Bütün otaqlarda EFT qovşaqları çəkilib, kombi xətləri var. Bax burda belə bir geniş yataq otağı var. Bu hissədə digər yataq otağını da izləyəcəyimiz. Və növbəti olaraq bu hissədə də belə bir yataq otağı var. Bu yataq otağının ayrılıqda öz sanitariya qovşağı və çamaşır xonası var. Və bu hissəni sizə göstərim. Duş kabinası yerinə qədər qurulub. Qiyməti 135.000 manatdır. 150.000 manatdan endirilib. 135 min manata səhərdə tam qaydasındadır və real alıcılarla da qiymətdə razılaşmaq mümkündür. Videomuzu bəyənməyə, kanalımıza abunə olmağı, unutmayın ki, satışa çıxan itkin evləri birinci olaraq sizə deyə bilərsiz.